və da xarici də təhsil alan şəxslərin təşkilatlanması dayanır. Nəzərə alsaq ki, Azərbaycanlandan da xeyli sayıda bizim gənclərimiz var ki, onlar dünyanın müxtəlif ölkələrində təhsil alırlar. Eyni zamanda siz də Barselona Dövlət Universitetinin məzunususunuz, orada təhsil almışsınız. Bu gün Azərbaycanın xarici də təhsil alan gənclərinin təşkilatlanması baxımından və onların fəaliyyətlərinin lobbi fəaliyyətinə çevrilməsi baxımından nə kimi işlər görülməlidir və bu gün Azərbaycanlı tələbələr bu proseslərdə nə dərəcədə aktiv iştirak edir? Çox sağ olun sualə görə. Amma ilk öncə hörmətli ekspertimizin subyektiv fikrinə də təbii ki, hörmətli yanaşıram. Sadəcə ola bir məqamı da qeyd etmək istəyirəm ki, o Fransa məsələsi ilə əlaqədar, təbii ki, siz bilirsiniz ki, Fransa bir növ, yəni Erməni pərəs bir ölkədir. Ancaq düz qeyd etdiniz ki, məhz cənab prezident press konfransında 4 dildə çıxış edərək bütün suallara cavab verərək bir növ yenidən Azərbaycanın gücünü və bir müzəffər xalqın, müzəffər Ali Baş Komandanın kimi öz fikirlərini dörd dildə rahat şəkildə izzah elədi. Amma dediyiniz qədərilə təbii ki bu strateji əsasında, yəni cənab prezidentinin ə qurduğu xarici siyasət prosesi əsasında da ə, diplomatik korpuslar, səfirliklər, ə, müxtəlif diaspor təşkilatları, bizim kimi bu trayektoriyada <coughs> fəaliyyət göstərən və geniş sahədə, yəni geniş belə deyək, əhatə sayəsində biz fəaliyyət göstəririk. Çünki bu bütün İspandilə ölkələrdir. Yəni İspaniya və Latin Amerika da bütün nə qədər 18 yaxın ölkə var. Biz 44 gün ərzində, yəni ikinci vətən, ikinci Qarabağ müharibəsində, vətən müharibəsində əminliklə deyə bilərəm ki, biz informasiya müharibəsində bir düşüncə mərkəzi olaraq çox gözəl sözlərimizi, fikirlərimizi bildirə bilərdik və erməni politoloqlarının provokasiyalarını ə qarşısını ala bilərdik. Məsəl üçün Efraxasıda mən qeyd etdim ki, ə, o dərəcədə bizim münasibətlərimiz güclü olub ki, biz diplomatik danışıqlara apararaq onlara fikirlərimizi bildiririk ki, siz neytral, demokratik və neytral birüştü informasiya vasitəçisiniz. Ona görə də hər ə, bir konfliktin hər iki tərəfində dinləməlisiniz və o dərəcədə fəaliyyətimiz güclənib ki, biz artıq böyük Universal CNN kanalı ilə sizin İspan dilində İspaniyarla onlarla artıq əməkdaşlıq memorandum imzalamışıq və mən belə düşünürəm ki 44 gün ərzində məs İspan dilli ölkələrdə bir düşüncə mərkəzi olaraq bir də qeyd edirəm ki biz diplomat deyilik amma Mən politoloqam, amma bir növ mən belə deyərdim ki, bu ə, hardasa bir diplomatik bir yoldur. Və bu diplomatik yolda İspan dilli ölkələrdə biz ə, öz sözümüzü yüksək səviyyədə verə bildik və hardasa mən belə deyərdim ki, biz qalib gəldik bəli informasiya müharibəsində İspan dilli ölkələrdə mütəmadi olaraq ə, cavab verərək, mütəmadi olaraq onlara fikirlərimizi ə, bildirdik. çıq qaldı sizin ə, sualınıza. Ə, bəli, mən xaricdə təhsil almaq çox önəmlidir. Hörmətli ekspert də çox gözəl vurğuladı ki, yəni elə gənclər var ki, xaricdə təhsil alırlar, orada qalırlar, orada daha yaxşı fəaliyyət göstərə bilərlər və xodda Azərbaycanə qayıdıb o münasibətləri quraraq, o münasibətləri qurduqdan sonra o kontaktları, münasibətləri daha da inkişaf elətdirmək lazımdır. Və e, mən mütəmadi olaraq İspaniyada təbii ki, uzun illərdir yaşamışam, təsir almışam və e, biz məndim olar ki, mütəmadi olaraq İspaniyaya səyahət etdiyim zaman hər zaman o kontaktları, o münasibətləri bəcətməyə çalışıram ki, onlarla e, milli maraqların qorunması strategiyası əsasında istəyirəm ki, həmin insanlar, yəni sözü gedən insanlar dedikdə bunlar senatorlardır, deputatlardır, düşüncə mərkəzlərinin sədrləridir, tanınmış politoloqlardır, tanınmış jurnalistlərdir. Onlar bizim adımızdan, yəni bizim mövqeyimizin adımızdan, bizim maraqlarımızı güdərək həmin üçdə informasiya vasitələrindən bir növ bizə köməkçi olsunlar ki, biz oraya İspanlar demişdi akseso, yani biz oraya bir növ o kontaktı tapa bilərik, onlarla danışa bilərik, həm də eyni zamanda özləri də çıxış edərək fikirlərini bildirsinlər. Təbii ki, təşkilatçılıq çox əhəmilidir. Yəni xaricdə yaşayan soydaşlarımız, həmyəllərimiz müxtəlif sahələrdə fəaliyyət göstərə bilərlər. Amma hər zaman onlar bilməlidirlər ki, təbii ki, onlar Azərbaycanlıdır və fərqli fəaliyyətlərdə, fərqli istiqamətlərdə fəaliyyət göstərərkən onlar bir növ özvə tənlərini tanıtdıra bilərlər, təmsil edə bilərlər. Təbii ki, bu, bu ə, diplomatik və yaxud da bir növ ə, ə, belə deyək, lobicilik istiqamətində ə, fəaliyyət daha önəmlidir. Çünki orada ə, söz bazası daha geniş olur, daha yaxşı kontakt qurmaq olur. Amma musiqiçi də eyni zamanda diaspor fəaliyyəti ilə fə, ə, məşğul ola bilər, yazıcı da həmçə qeyd etdiniz kimi məşgul ola bilər və yaxud da ə, fərqli tanınmış insanlar, jurnalistlər, Azərbaycan jurnalistləri, hansılar ki, media çıxışı var, onlar da bu fəaliyyətlə məşgul ola bilərlər və bu təşkilatlama çox əhəmiylidir. Dediğiniz qədərilə mütləq şəkildə biz bir olmalıyıq. Əgər bir olsaq, həmyəllərimiz fərqli fəaliyyətlərlə məşğul olaraq öz güclərini birləşdirsələr, o zaman problemlər az olar və problemlər olsa belə onun həllini tapmaq mümkün olacaq. Yəni ona görə də xaricdə təhsil almaq əhəmiyyətlidir, amma daha əhəmiyyətli məhz həmin ölkədə siz təhsil alırsınızsa, həmin ölkənin dilini mükəmməl şəkildə öyrənməlisiniz. Həmin ölkənin mədəniyyətini bilməlisiniz, tarixini bilməlisiniz ki, məs yanaşmanız düzgün olsun. Yəni siz birbaşa gəlib e, ifadələrinizi fərqli desəniz, bir növ başqa cüz e, düşünlər. Amma həmin dildə e, o mədəniyyəti bilərək, e, məs o tarixi bilərək, həmin ölkənin və təbii ki, öz tarixini, öz mədəniyyətini yüksək səviyyədə bilərək, məs onların öz dilində o sistematik formada e, bildirmək olar, təmsil etmək olar. Ondan sonra xarici mediada təmsil edərək e, təbliğatını, Azərbaycan təbliğatını aparmaq olar. Çünki mən hər zaman vurğulamışam ki, kütləvi informasiya vasitəsi fundamentaldır. Bu çox önəmlidir. Çünki kütləvi informasiya vasitəsi xarici media e, insan şuurudur. Yəni insanlar baxırlar, öyrənirlər, məlumat alırlar. Ancaq hərəkət varsa bir növ ə, hər hansı bir layihə həyata keçirilibsə, o mütləq şəkildə dayanmadan, daha öncə qeyd etdiniz, indi dayanmadan qeyd etmək lazımdır. Ancaq biz gözləməli deyilik ki, məsəl üçün deyək, Novruz bayramıdır, ancaq Novruz bayramı ərəfəsində eləməliyik. Biz hər zaman Novruz bayramı haqqında məlumat verməliyik. Biz hər zaman Qarabağ reallığı haqqında məlumatlar verməliyik. Məsəl üçün Xocalı fəcəəsi haqqında hər zaman məlumat verməliyik və bu məlumatları verərək artıq bir növ Biz görürük ki, müxtəlif ölkələrin e, senatorları, parlamentləri artıq qətnamələr qəbul ediblər, yəni tanıyıblar, Xocalı fəcəəsini bir fəcəəyə olaraq tanıyıblar. Ona görə də bu inkişaf dayanamamalıdır. Yəni bu bir mexanizm olaraq, bir sağad olaraq davamlı şəkildə, davamlı şəkildə inkişaf olmalıdır. Və e, bir şey də qeyd etmək